ağlın vardı, əkməydin. Yaxşı, əkməydin, mənə başdan niyə məni 5000 manat hələ eləcə toxumuna pul vermişəm, qardaş, mənə niyə ziyan salırdın? Kanalımıza müraciət edən Ağustafa rayonu Aşağı Kəsəmən kənd sakin Nəsibov Adilin bildirdiyinə görə hektarlarla əkin sahəsi susuzluqdan məhv olub. Ara müraciət edirsə müsbət cavab ala bilməyən Nəsibov çıxış yolunu məsələni ictimailəşdirməkdə görüb. O ölkə başçısına müraciət edərək acınacaqlı duruma düşən sahibkar və fermerlərə kömək olmasını istəyib. Arpa səpindən sonra 20 hektar qardal əkmişəm. Budur, bu mənim məhsulum. Bax, susuzluğundan yanır. Bunu əkməmişdən qabaq kənd təsərrüfat idarəsinə gedib. Demişəm ki, yəni qardal əkmək istəyirəm. Mənə da dedilər ki, ək candan başla köməkdarlıq eləyəcək. Suyuna, hansına, bərsinə. Mən də getdim aqrar xidmətlərdən. Toxum kisəsini 250 manata 20 kisə toxum aldım. Qardal toxum aldım, gətdim, səptim. Hal-hazırda su yoxdur, qardal da yanıb gedir susuzluğundan. Kənd təsərrüfat idarəsinə getmişəm, deyirəm ki, belədir. Deyir, ağlın vardı, əkməydin. Yaxşı, əkməydin, mənə başdan niyə məni 5000 manat hələ eləcə toxumuna pul vermişəm, qardaş, mənə niyə ziyan salırdın? Bunlar mən başa düşən bilmirəm, bunlar nə fikirləşir, bu məmurlar, bu kabinetdə oturub. Bu cənab prezidentin ərzaq proqramıdır, qardaş, bu... Respublika böhran içində ola-ola əkərik ki, yəni məhsuldarımız olsun, 20 hektar yer, 20 hektar, 100 ton qardalı deməkdir, 100 ton. Valla mən başa düşəmirəm, bunlar niyə bilirəm, bunlar heç olmasa prezidentdən qorxmurlar, qorxmurlar. Heç olmasa Allahlarından sonra qorxsunlar bu boyda, bu boyda sahəni bir mən döyəmək, burada 5 nəfər sahibkar var, heç olmasa hərəsinin bir 15-20 hektar əkinləri var, yanıb gedir qardaş. Xayiş edirəm. Müəyyən qurumlardan artıq dərəcədə xahiş edirəm, qoymasınlar bəkini yanmağa. Respublika üçün mühüm, bu əsasdır, lazımdır da bu böhran vaxtı lazımdır bu əkin bizə. Mən xahiş edirəm, bu vaxtı ölçü götürsünlər. Məsələ ilə bağlı Ağustafa rayon kənd təsərrüfat idarəsi ilə əlaqə saxladıq. Ramiz İmanov vətəndaşın ehtiyalarına bu cür cavab verdi. Mən müraciət eləmişəm dünən demək, Nazir El Bitkiçilik Şöbəsinin müdürü İmran Cümşudova, müraciət eləmişəm Torpaqlara Nəzarət Şöbəsinin sektor müdürü Məmməd Həziyevə, rəsmdə yazmışam ki, bax, su ilə bağlı çox böyük çətinlik var, cəmaat üzümüzü cırır, bu cəmaata siz dediniz ki, əkilsin, indi əkilib su varmıyor, kömək edin. Onlar da söz verdi ki, biz melorasiya ilə danışıb, həll edəcəyik.